Ağdam Xankəndi yolunu Rusiyadan gələn tır üçün açan ermənilər bütün günahları eləməz Rusiyanın üzərinə yıxırlar. Anti-Rusiya kampaniyasına isə kim başçılıq edir? Paşinyan. Onun komanda yoldaşları da Kremli Azərbaycana simpatiya bəsləməkdə ittiham edərək Qərb blokuna qoşulmaqda heç bir problem görmədiklərini deyirlər. Necə ki, qoşulurlar da. Elə sentyabrın 11-də start götürən və ayın 20-sinə qədər davam edəcək Ermənistan, Amerika Birləşmiş Ştatları hərbi təlimləri tək Moskvaya deyil. Ümumilikdə beynəlxalq münasibətlər sisteminə bir xəyanətdir. Təsəvvür edin, KTMT üzvü olan ölkə KTMT-ni tanımayan bir dövlətlə KTMT-nin yaradıcısı olan Rusiyanın 102. hərbi bazasının mövcud olduğu bir məkanda təlim keçirir. Hörmətli Joe Biden, yaxşı olar ki, atdığınız addımda və uzatdığınız əldə diqqətli və qətiyyətli olun. Hərçənd. Yavaş, yavaş, yavaş. Sən ata onu yori, yavaş. Hey! Boy. Görünür, qoca dünya, qoca Joe'nun hərəkətlərinə hələ çox güləcək. Amma bu hərəkətlər əgər regionun təhlükəsizliyinə, sabitliyinə zərər vurursa, artıq gülməli görünmür. Necə ki, 1992-ci ildə Azərbaycan əraziləri işğala məruz qalarkən, Amerika Birləşmiş Ştatları Konqresi ölkəmizə qarşı Azadlığı Müdafiə Aktı adı altında qanun qəbul etdi. 907-ci düzəliş Birləşmiş Ştatların müstəqilliyini yenicə bərpa etmiş, 1 milyondan çox qaçqın və məcburi köskünü olan torpaqları işğal edilmiş Respublikaya ən böyük xəyanəti idi. Odur ki, heç nə yaddan çıxmır, heç nə unudulmur. Üstəlik, Birləşmiş Ştatların oyunları yalnız Azərbaycanla bağlı olub, əlbəttə ki, xeyir. Məsələn, yaxın şərq kimin dırnaq arası əsəridir? İlk növbədə elə Amerikanın, yaxud qlobal humanitar fəlakəti götürək. Amerika, özünü demokratiyanın beşiği sayan Birləşmiş Ştatlar, sənin demokratiyan budur. Aclıq, fəlakət, dağıntı, terror. Və bugün Amerika siyasətinin ən son izlərini Ukraynada görürük. Bugün Ukraynada baş verənlər məhz Amerika Birləşmiş Ştatlarının dünyada tək fövqəli güc statusuna yələnməsinə xidmət edən imperialist siyasətinin tərkib hissəsidir. Elə son məlumatlara görə Amerika Birləşmiş Ştatları və onun Avropalı müttəfiqləri, xüsusən NATO və Avropa İttifaqı, Fransa, Rusiya-Ukrayna müharibəsinin davam etməsi üçün bütün resurslardan istifadə edir. Ukraynanı həm silahlandırmaq, həm də maliyyə vəsaitlə təmin etməklə Rusiyanı bir qədər də zəiflətmək məqsədini güdürlər. Lakin Ukrayna xalqının istirabları qərb ideologlarının marağında deyil. Postreel! Ötən illər ərzində postsovet məkanında məxməri, narıncı inqilabların törədilməsində iştirak edən Soros uşaqları da ikili standartlardan çıxış edərək və oxşar problemlərə fərqli prizmadan yanaşaraq
ciddi ədalətsizliklərə yol veriblər. Məsələn, Ukrayna, Moldova, Kürdistanın ərazi bütövlüyünü dəstəkləyən Abxaziya və Cənubi Osetiyanı, Kürdistanın Dnestryanını, Moldovanın Donbası və Kırımı Ukraynanın ayrılmaz hissəsi kimi tanıyan Amerika Birləşmiş Ştatlarının 30 ilə yaxın müddətdə Azərbaycan torpaqlarının işğalına göz yumması əsl riyakarlığın pik nöqtəsidir.